Uluğbek İbrahimbay. Birinci məktəbdə okuyan mən birə kompüterini öyrənmək üçün kompüter savadxanlıq kursuna gəldim. Bu kursa gəlişimə əkəm kim mən əmməmni bektirdiva şu aytqan bizərə ki əkəm mən birə gəpləşkən. Nə oktuçum yaxşı Yusupov Cəlləvəddin yaxşı ötədi. Bilməgə yerimizni çıntır bərədi. Gəlib görsədi, nə o xata kəmçilik qəsə şunu aytadı. Ləkin tərbiyə bərəsi qə. İqvildə, şu bilməgə yerlərim köpəkən, vurtdanam, yaxşılab çınıb aldım diagram manələrini. Köp buyruqlan bilib aldım birdən. Sınıfdə gələ, 13-50, nə, yaxşı rəqəməz, dəvrbik. O biləncə oralaşıq qaldı. Unçerli geplemedik, uğraşmıyız bu bilen. Gepleşip oynaşıp birimiz, bu bilen dostumuz yakın. Boş vaklarımda, kompüterini yakamadan şunu örgene başlayayım ha. Yakışılıp örgene şarkı hareket etmeye, ustaz bergen derslerini tekrarlayayım ha. Girip göremeyen şularını tekrarlayıp, yine sel örgene balama. Kim bilme geyirlerimden şu tekrarlaganda bilib alışım mümkün. Kette olganda men dasturçu bolacakman. Şu adamlarga faydam deyadan dastur yaratan. O dastur o pul ötürüş boladı. Şu dasturda bir telefondan telefona ya ki plastikten plastike pul ötürgende şu dastur kerek boladı. Ürde bu pul işləşən mümkün. 1% pulunu alsa 40 təşkil. 1%